həmişə təhlükəsizlik məsələlərini narahat eləyir. Bayaq danışdıq o partlayışlar falanlar. Məsələn, dəm qazınla bağlı indi düzdür. Qış sezonu deyil, biraz məsələ kölgədə qalıb. Amma hər qış biz bunu yaşayırıq. Burada mən nəyə toxunmaq istəyirəm? Məsələn, ən çox baxırıq hansalarda baş verir, şaxtaların, bacaların təmizlənməməsi. Mən əminəm ki, 90% evlərdə, mənzillərdə, obyektlərdə bacalar illərlə təmizlənmir. Və bu tutulanda dəm qazı içəri təpir, karbon dioksid yığılır, zərərlənmə baş verir. Və burada başqa nə var? Məsələn, hamam otaqlarında pitimutka deyilən cihazlar qoyulur. Bəzi evlərdə, tutaq şəhət evlərində falan heç şaxtalar yoxdur. Qapını da kip bağlayır. Bəli. İçəridə qapının da yarıqlar da qoyulmayıb. Təlimata görə orada yarıqlar çıxışlar olmalıdır. Birincisi, o çalışmaq lazımdır ki, o pitimutka cihazları hamamın içində olmasın. Kənarında olsun. İndi olmur da bəzən görürsən belə, ki olmur. Amma heç olmasa çıxış. Havalandırma və ya ki o qaplarda nəfəslik olmalıdır. O qışda o nəfəsliyi də bağlayırlar. Heç olmasa onu açıq qoymaq lazımdır. Yəni bu adi bir elementar riayət eləyəcəyimiz bir haldır da. Biz belə bir hal baş verəndə Azərqazı günahlandırmağa əsas tapa bilmirik. Çünki gəlib bizə sübut eləyirlər ki, bax bu səbəbdən oldu. Biz buna riayət eləməmişik deyə oldu. Biz o hallarda Azərqazı günahlandıra bilərik ki, məsələn qazın keyfiyyəti hədsiz aşağıdır. Məsələn bəzən əvvəllər deyək ki, çayı qoyurduq çaydanın üzərinə gec qaynırdı. Nəsə qazın keyfiyyəti necə idisə zəif yanırdı. İstiliyi az idi. Amma son dövrlərdə bu məsələ aradan qalxıb. Elə problemlər var ki, onu biz gördükcə, yaşadıqca görürük ki, nəsə bir balaza düzəlir, nəsə düzəlmirsə qaldırmaq lazım problemi, ictimailəşdirmək lazım. Mütləq qaldırmaq lazımdır. Yəni biz Azərqaz İstehsalat Birliyi rəhbər heyəti hər zaman jurnalistlərə, media nümayəndələrinə, eyni zamanda sosial şəbəkələrdə aktiv olan insanlara qaldırdıqları problemlərə görə həmişə təşəkkür ediblər. Yəni, o əksinə narahat olmayıblar ki, niyə bu mövzu qalxdı, niyə belə oldu. Əksinə biz təşəkkür edirik ki, sağ olun ki, varsınız, cəmiyyətdə güzgür olma oynayırsınız, nöqsanları görürsünüz, işıqlandırırsınız, ictimailəşdirirsiniz və onun bizdə nəticəsinin aradan qaldırılması istiqamətindən konkret hərəkətə keçirik. Bu baxımdan sizin də fəaliyyətinizi təqdir edirik, var olun. Yəni, Azərqaz İstehsalat Birliyinin həmi yaxşı əməlini işıqlandırırsınız, eyni zamanda nöqsanlarını da işıqlandırırsınız. Yəni, ağa ağ, qarıya qara demək jurnalistikanın qızıl qaydalarından biridir və siz də ən azından bu tənqidçi jurnalist olaraq bunu nəzərə alırsınız və heç təsadüfi deyir ki, mənim hörmətli redaktorum Mədinə xanım sizinlə bağlı biləndə ki, qonaq kim olacaq? Sizi təbii ki, hər bütün qonaqlarımız araşdırır. Mənə yaxınlaşdı dedi ki, müəllim, deyəsən qonağınız çox aqressivdir, açıqlamalarına baxıram. Və mən sevindim ki, hə, doğrudan da o aqressivdir. Onun aqressiyası ədalətə sökülən aqressiyadır. Ki, niyə biz bunu qaldırırıq, bu cəmiyyətə ziyan vurur, amma bu, bəli, obyektiv səbəblər, subyektiv korporativ maraqlardan dolayı aqressiya başqadır. Amma insan faktorunu düşünüb onun problemlərini çözməyə çalışan insanların aqressiyası çox yaxşıdır. Əsas qərəzli olmamaq. İndi ola bilirsin ki, ona aqressiya da deyə bilin, deməməliyik. Amma hər halda adını bizim redaktor sağ olsun aqressiya qoyduğuna görə mən də o cür səsləndirdim. Mən sizə təşəkkür edirəm. Minnətdaram, nə yaxşı ki varsınız. Tənqidlərinizi hər zaman Azərqaz İstehsalat Birliyi olaraq eşitməyə hazırıq. Və ümidvaram ki, o sağlam tənqidçidən eyni zamanda birliklə bağlı normal bir söz eşidəndə də insanlara inanacaqlar. Var olun, təşəkkür edirəm. Əziz dostlar, bir daha xatırladım ki, qonağım tənqidçi, jurnalist, sosioloq Elçin Bayramlı idi.